Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Bizim bugünkü mövzumuz həyat bilgisi 2-ci sinif materialların istifadəsi, yəni 11-ci dərsin izahı olacaq. Uşaqlar, öncəliklə deyim ki, artıq 10 dərsi başa vurmuşuq, ümumiləşdirici tapşırıqlar, mən əlavə olaraq testlər hazırlayıram, KSG-lər, BSG-lər, ümumi yarışmalar və s. və s. Hər birini hazırlayıram ki, məhz rəqabət olsun, bir şeylər öyrənək və s. və s. Uşaqlar, bunun üçün sizdən kanala abunə olmağı və dəstək olmağı unutmayın ki, növbəti videolardan da xəbərdar olasınız. Biz isə indi keçid alaq dərsin izahına. Birinci sual, birinci açar sözlərə baxırıq. İnşaat materialları və keramik əşyalar var burada. Bəli, bunlar da inşaat materiallarının əsas hissəsini təşkil edir. Deməli, şəkildə hansı materialın alınması təsvir olunub? Baxaq. Birinci ağacdır, ikinci odundur. Üçüncü artıq ağacın, belə deyim də uşaqlar, odunun ən üst və lay, incə hissəsidir. Yəni, onun üzərinə rahatlıqla bir yazı yazıb oxuya bilərik. Yəni, o dərəcədə nazik hissəsi və ən sonunda o da artıq istehsal prosesində o qədər işlənib, ən sonunda kağız formasına gəlir. Deməli, hansı materialın alınması təsvir olunub? Təbii ki, kağızın, yəni kağızın, belə. Taxtadan başqa hansı əşyaların əşyaların hazırlanmasına istifadə olunur? Gəlin baxaq. Birinci taxtadan mən məsələn qazanın dibini və s. uşaqlar qarışdırmaq üçün qaşıq lazım olur da uşaqlar. Çünki bəzi qazanlar olur ki, onun dibi yəni korlanmasın deyə taxta, qaşıq və çəngəllərdən istifadə edilir. Məsələn, buraya hansı əşyaların hazırlanmasına istifadə olunur sualı var. Taxta qaşıq, taxta çəngəl. Bundan başqa tək kağız parçası yox. Eyni zamanda məsələn taxtadan stolun hazırlanması, şkafın hazırlanması, bizim əyləşdiyimiz, oturduğumuz partaların hazırlanması hər biri məhz taxtadan olur. Sonra belə öyrənməyə keçid alaq. Burada deyir, inşaat işlərində materiallardan xassələrinə uyğun olaraq müxtəlif məqsədlər üçün istifadə olunur. Bəli, taxtadan görürük ki, məhz evin çatı olan hissəsinə yaxın olan hissəni düzəldiblər. Tabaşirdən evin divarına yaxın olan hissələr, daş məhz bildiyimiz kimi him məhz daşdan olur. Dəmir onun himini möhkəmləndirmək üçün, tərpənməməsi üçün güclü bir təkən yaradır. Şüşə pəncərələrin bildiyimiz kimi hissələridir. Sonra qum bildiyimiz kimi palçığın və məktəbin, belə deyək ki, daşlarını birləşdirən bir yapışdırıcı vasitə kimi istifadə edilir. Plastik də o şüşələri düzgün şəkildə saxlayan bir vasitədir. Belə, inşaatla yanaşı materiallardan başqa məqsədlər üçün də istifadə edilir. Cildən müxtəlif əşyalar hazırlanır və bu keramik əşyalar adlanır. Bəli, saxsıçılıq, duluzçuluq və s. yaxşı inkişaf eləyir və bu sahədə müəyyən dekorativ sənət əsərləri və yaxud ev məmulatları, ev əşyaları hazırlanır uşaqlar. Sonra ağacdan odun əldə edilir. Odundan müxtəlif taxta əşyalar da hazırlanır. Bəli, bayaqlar sizə dediyim stol, parta, şkaf və s. hazırlanır. Qumdan inşaat işlərlə yanaşı şüşə hazırlanmasında da istifadə edilir. Açığı mən bunu indiyə qədər ilk dəfə də eşidirəm. Çünki qumdan şüşə hazırlanmasında istifadə ediləcəyini düşünməmişdim. Amma təəssüf ki, bunu biraz gec öyrəndik. Bəli, uşaqlar, qumdan həqiqətən də şüşənin hazırlanmasında geniş istifadə edilir. Amma təbii ki, %99% şüşə olmur da, yəni onun qum olmur. Sadəcə tərkib olaraq qatırlar. Nə üçün biz kağızdan qənaətlə istifadə etməliyik? Çünki kağız bildiyimiz kimi uşaqlar ağacdan yaradılır. Ağacların kəsilməsi vasitəsilə. Kağızların boşa israf edilməsi isə daha çox boşuna ağac kəsilməsinə gətirib çıxardır. Bu da təbiətin vəziyyətini ağırlaşdırır. Evdə istifadə etdiyiniz hansı əşyalar cildən hazırlanıb? Məsələn, mənim qələm qabım, eyni zamanda
O gildən hazırlanıb məsələn. Yəni hazırda bir dənə qələm qabım gildən hazırlanıb, başqa heç nə. Sonra materialları onlardan hazırlanan əşyalara uyğunlaşdırın. Gəlin baxaq. Gəlin baxaq uşaqlar, gəlin baxaq. Bir çox əslində belə. Deməli, gildən hazırlanır dulus. Gəlin belə işarə qoyum. Aha. Deməli, baxın, yaşıl qoyduqlarım birdir. Qırmızı qoyduqlarım birdir. Odundan kağız hazırlanır. Sarı olan da birdir. Yəni qumdan isə şüşə hazırlana bilir. Belə. Aha. Özünüzü yoxlayın. İnşaat işlərində hansı materiallardan istifadə edilir? Gil, odun, qum, dəmir, daş, şüşə, plastik, taxta və s. geniş istifadə edilir. İstifadə etdiyiniz hansı əşyalar taxtadan hazırlanıb? Hazırda mənim evimdə olan hansılar taxtadan hazırlanıb? Stol, şkaf, məsələn, mətbəxdə olan mətbəx dekorasiyasının hər biri. Sonra qapı və pəncərənin, məsələn, bizdə bəzi qapılar plastik deyil, bəziləri taxtadandır. Yəni, bəziləri taxtadandır, bəziləri plastikdəndir. Amma qapı, məsələn, taxtadan hazırlanıb, məsələn, belə. Taxta, yəni taxtadan hazırlananlar qapıdır, stoldur, şkafdır. Çarpayının baş hissələri, ayaq hissələridir. Sonra və s. Belə. Belə uşaqlar, bugünlük bu qədər. Bugünlük bu qədər bəs eləyir. Artıq hər şeyi izah elədik. Sağ olun, salamat qalın. Gələn dərslərdə görüşərik uşaqlar. Bu arada sonda kanala abunə olmağı və videoyu bəyənməyi unutmayın ki, növbəti dərslərdə də görüşərik. Hələlik, sağ olun.